Polislər cəmaata deyir ki, biz qulaq kəsənik. Siz dəfələrlə çıxış edibsiniz ki, cəmaatı incitməyin, razı salın. Amma sizin sözlərinizə əməyyət vermirlər bunlar. Kanalımıza müraciət edən Bakı şəhər Nəsimi rayon Natiq Şahbazov 25 küçəsinin sakini Rafiq Məmmədov deyir ki, onların yaşadıkları ərazidə tikinti işləri MTK servis tərəfindən aparılır. Yaşadıkları evlərdən isə sakinləri hədə qorxu və zor gücünə çıxarıldığını bildirir. Şikayətçi məsələ ilə bağlı aidiyyəti qurumlara müraciət etsə də heç bir nəticəsi olmayıb. Şikayətçi ölkə başçısı İlham Əliyevə müraciət edərək onlara kömək etməklərini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfdə mövqeyini işıqlandırmağa hazırıq. Məmmədov Rafiq Novruzoğlu. Azərbaycan Respublikasının vətəndaşıyam. Yaşadığım ünvan Nəsimi rayonu Dağıstan küçəsi 25. Cənab Prezident, sizə müraciətim var. Burada tikinti işi gedir. MTK servis, Yusuf müəllimin servisi, şirkətidir. Öz başınalıq alıb gedir, cənab prezident. Cəmaatı zorla, hədə qorxunla evdən çıxardırlar. Xırda-xırda videolar çəkmişəm, sizə göstərmək istəyirəm. Şirkətin işçiləri, Nəsimi rayon icra hökuməti və polislər. Polislər cəmaata deyir ki, biz qulaq kəsənik. Qulaq kəsən. Onu erməniyə deyirlər. Sən öz millətinə deyirsən qulaq kəsənik biz. Xırda-xırda sizə video göndərirəm. Baxın, siz dəfələrlə çıxış edibsiniz ki, cəmaatı incitməyin. Razı salın, yola salın. İncitməsin heç kim cəmaatı, cəzalandıracağım. Amma sizin sözlərinizə əməyyət vermirlər bunlar. Öz başınalıq. Kimə də şikayət edirsən, deyirlər, biz diktör. Biz o işə baxmırıq. DTX-də getmişəm, ərzə yazmışam, videolarda göndərmişəm. Bir xəbər gəlib çıxmıyor fələk. Həmən şirkətin də, şirkət Yusuf müəllimin qudası var, Seyfulla müəllim. Mənə hədə qorxu gəlirlər. Deyirlər ki, banditizmindən sən aparıb içəri basacaq. Başına oyun açacaq. Neçə dəfə mən polislər aparıblar, yolda deyirlər ki, ya razılaş, evini ver, çıx, ya da səni püskünə qoyacaq. Xahiş edirəm, cənab prezident, bu videolara baxın, xırda-xırda videolardır. Baxın, bir təqbir görün bunu. Öz başınalıq gedir. Qorxma, qorxma. Bax, uşaqlar nə vəziyyətdə?